Şabranın Uzunboyat kəndində Şəhidlər Parkı istifadəyə verilib. Yeni istifadəyə verilən parkda 1-ci Qarabağ şəhidləri Səməndər Mustafayev, İlxan İsmailov, Firuz Qurbanov, Bahadur Məmmədov və Vətən müharibəsində şəhidlik zirvəsini ucalan Ağababa Abbasov, Samir Abbasov, İzzət Ümmətov, Mirbəla Rəsulov, Əlikram Şahbazlı, Daşqın Quliyev, Musa Həmzəyevin xatirəsi əbədləşdirilib. Kənd sakinləri tərəfindən xüsusi memarlıq formasında inşa edilən parkda bulaq kompleksi tikilib və məşəl alovlandırılıb. Burada Azərbaycan, Türkiyə və Pakistan bayraqları yanaşı dalğalanır. Şəhidlər Parkının açılışı mərasimində 54 saylı Şabran Siyazin Seçki Dairəsinin deputatı Sadıq Qurbanov, İcra Hakimiyyətinin yerli hüquq mühafizə orqanlarının idarə və təşkilatların nümayəndələri, vətən müharibəsi iştirakçıları, şəhidlərin ailə üzvləri, kənd sakinləri iştirak edib. Tədbir iştirakçıları əvvəlcə 27 sentyabr anım günü ilə əlaqədar şəhidlərin xatirəsini bir dəqiqəlik sükutla yad edərək torpaqlarımızın azadlığı uğrunda canından keçən oğullarımızın ruhlarına dualar oxuyurlar. Allah rəhmət eləsin. Şəhidlər Parkının açılış mərasimində çıxış edən deputat Sadıq Qurbanov bildirib ki, Ermənistan Silahlı Qüvvələrinin sentyabrın 27-ci ölkəmizə qarşı başladığı növbəti təxribat əməllərinə cavab olaraq, Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında Rəşadətli Azərbaycan ordusunun həyata keçirdiyi əks hücum əməliyyatları nəticəsində düşmən ağır məğlubiyyətə uğradı. 44 gün davam edən vətən müharibəsi Azərbaycan ordusunun şanlı zəfəri ilə başa çatdı. Əzəli Qarabağ torpaqlarımız erməni faşizminin azad olundu. Çıxış edən şəhid ailələri və qazilər bildirib ki, vətən müharibəsində düşmənə qan udduran igidlərimiz ölümün gözünə dik baxdılar. 30 ilə yaxın işğal altında olan torpaqlarımız onların qəhrəmanlıqları nəticəsində azad edildi. Qəhrəman oğullarımız sonsuz cəsarət və qəhrəmanlıq göstərərək həyatları bahasında torpaqlarımızı düşməndən təmizlədi. Üç rəngli bayrağımız Respublikanın bütün qoşularında olduğu kimi işğaldan azad olunmuş torpaqlarda da əzəmətlə dalğalanmaqdadır. Ey üzə-üzə dünyanı dağlama şəhid anası. Titrək əllərinlə alıb şəklini, ah çəkib ağlama şəhid anası. Dizlərin üstünə əyib belini, sellər tək sağlama şəhid anası. Ruhu ildırımda, şimşəklərdədir. Qarabağdan əsən küləklərdədir. Həsrətli, ümidli ürəklərdədir. Çox matəm saxlama şəhid anası. Düynüm, haqqım var ki öynüm Azərbaycan deyəndə bir torpaqda tüstülənən alovların ışığına ocaq dedi uluların lap ulusu ulu babam bu ocağın istisinə yığışdı neçə erim neçə obam ocaq yandı alovları dilim dilim hər dilimi nağıl deyən dastan deyən haray salan ulu babam ulu nənəm ulu edim Ocaq yandı, alovlandı, haykıraraq kölə saçdı. Bu alov bu şələyə cürət dedi, qeyrət dedi. Uluların laf ulusu, ulu babam, anaların arzu laylasından, babaların qeyrət dastanından güc aldılar igidlərim. Zaman zaman bu torpağa cayna qatdı, qonaq deyib, dost deyib, süfrəmizin başına keçərək, Ölkəmizi böldüyümüz namərdlər, dağılan obalarımız, boş qalan yurdlarımız, haqsız axan qanlarımız, qətlə yetirilən insanlarımızın ahı dindi, ruhu dindi. Torpaq uğrunda ölən varsa vətəndir dedilər. Qanına, torpağa etdi yurd vətən, tarixi unudulmaz deyildir itən. Bir sönməz amal uğrunda ölən varsa vətəndir. Ruhumuz önündə baş əyirik biz. Bugün hər birimiz şəhidlərimiz. Ocaq yandı dilim dilim. Hər dilimi bir ərənin, nərigidin həyatından söhbət açdı. Dinlə dedi ulu babam. Dinlə və unutma. Sənin üçün, vətən üçün, qanından, canından keçənləri, şəhidləri. Ağlama şəhid anası, şəhidlər mənsumdur, nurdur, ziynətdir. Susmayan vicdandır.
anası, şehitler, şehit mezarları bildir ocaktır. Vatan torpağında yanan çıraktır. Şehitler ölmeyip, şehitler ölmeyip diridir, sağdır. Bir daha ağlama şehit anası. Kanıyla, canıyla bayrağımıza, zefer yazdığın yazdığından durma. Elinde silahı, gözünde kısal. Şirfelen ruhuyla dövüşe gider. Yuhsuz geceler soyuk sengerde. Düşmenin vurduğun koluna kurban. Yolunda düşmenler çeksin ister. Sen onu ezminle aşmışsın. Ele bakma şekilden. Dayanır zaman şehit. Tebessümü yandıran, bakışı donan şehit. Deyim sana bilesen, Laçın'da dayanmışık. Muharibə bitirdi, qələbə qazanmışıq. Qazanmışıq sən şəhid, olduğun o torpağı. Dalğalanır Şuşada Azərbaycan bayrağı. Elə baxma şəkildən, gülüşü itən şəhid. Atası qazi şəhid, anası vətən şəhid. Sən qələbə sevinci, həm də gözyaşı oldun. Zəfər şəhidlərinin kiçik qardaşı oldun. Sənə söz verirəm mən, bu şəkli büyüdüm, həmişə saxlayacağım. Elə baxma şəkildən, bu saat ağlayacağım. Tədbirdə Uzunboya kəndi ilə yanaşı, Şabranın digər kəndlərində də yaşayan şəhid ailələr iştirak edib. Onlar da öz çıxışlarında 44 günlük vətən müharibəsində Azərbaycanın mərd oğulların qəhrəmanlıqlarından və əldə olunan tarixi qələbədən söz açıblar. Çıxışlarda Azərbaycan ordusunun qüdrətindən, hərbiçilərimizin döyüşlərdə göstərdiyi qəhrəmanlıqlardan, xalqla ordunun birliyindən danışıblar. Rima Ağıqşiyeva, Başar TV, Şabran.